May ayının 25-də Azərbaycan Hərb Tarixi Muzeyində Müsəlman Şərqində ilk demokratik respublika Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 98 illiyinə həsr edilmiş İstiqlal Yollarında adlı tədbir keçirilib. Tədbirdə Müdafiə Nazirliyinin Heydər Əliyev adına Ali Hərbi Məktəbin hərbi hissələrinin, hərbi akademiyanın, veteran təşkilatlarının, şəhər muzeylərinin və digər idarə müəssisələrinin nümayəndələri iştirak ediblər. Tədbirdə həmçinin hərbi vətənpərvərlik mövzusunda mahnılar səsləndirildikdən sonra çıxışlar edilib. Daha sonra Azərbaycan Xalq Cümhuriyyətinə həsr edilmiş 10 dəqiqəlik sənədli film nümayiş etdirilib. Bugün biz Azərbaycan Hərb Tarix Muzeyində Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 98 illiyini qeyd edirik. 1918-ci ildə çətin bir vəziyyətdə azərbaycanlılar, Azərbaycan xalqı müstəqillik elan etdi və Azərbaycan Xalq Cümhuriyyəti elan olundu. Azərbaycan Xalq Cümhuriyyətinin rəhbəri Məmməd Əmin Rasulzadə seçildi və bu dövr ərzində mühüm bir qərarlar qəbul olunub dövlətçiliyinin yaradılması üçün və o qərarların əsasları milli ordusunun yaradılmasının, Azərbaycan bugünkü üç rəngli bayrağının təsdiq edilməsinin və Azərbaycan dilinin dövlət dili kimi qəbul olunması çox vacib bir qərarlar qəbul oldu. Bugün biz bu tədbirdə yığışaraq böyük bir fəxrlə o günləri yada salırıq və Azərbaycanın müstəqil yaşanmasının birinci təməl daşı qoyan həm vətənlərimizin yada salırıq və onların qarşısında baş əyirik və bugün də Azərbaycan müstəqilliyi qoruyub saxlaya bildi.